Azərbaycan tolerantlığı ilə dünyada nümunə göstərilən ölkədir. Burada yaşayan az sayılı xalqların nümayəndələri adət-ənənələrini, mədəniyyətini qoruyub saxlayır, inkişaf etdirirlər. Bu sahənin inkişafında folklor kollektivlərinin müstəsna rolu var. Qusarın Mel folklor qrupu 1978-ci ildə bir zamanlar rayonun mərkəzi sayılan Hil kəndində yaradılıb. Kollektivin təşkilində məqsəd ləzgilərin unudulmaqda olan qədim adət-ənənəsini yaşatmaq və qorumaqdır. Ansamblın təqdim etdiyi səhnələrdə ləzgi dilinin şirinliyi insanların həm əmək prosesi zamanı söhbətlərində, həm də oxuduqları nəğmələrdə hiss olunur. Mel, iməcdik. Evlərdə gedən tədbirdir bu. Səhnələşdirdik, əli burada çıxışlar elədik, sonra rayona getdik. Belə-belə Bakı şəhərinə bizi dəvət elədilər. Orada folklor kollektivlərinin baxışlarında iştirak elədik. Orada çıxışlar elədik. Gördük ki, folklor Azərbaycanda o vaxtı təzə-təzə belə folklor var idi. Ancaq bizim bu əşyalarla folklor yox idi. Biz birinci idik. 15 nəfər üzvü olan folklor kollektivinin yalnız 6 nəfəri əmək haqqı ilə təmin olunub. Digərləri isə kənd ərazisində yaşayan bu xalqın adət-ənənələrini yaşatmaq istəyən təəssübkeşlərdir. Mel folklor kollektivi ləzgi xalqının qədim adət-ənənəsini nümayiş etdirmək üçün bu kənddə yaşayan insanlardan bu cür qədim əşyaları öz vəsaiti hesabına toplayır. 39 ildir fəaliyyət göstərən kollektivin bugün bir sıra çətinlikləri var. Mədəniyyət klubunda texniki vasitələrin köhnə və sıradan çıxmış olması məşqlər zamanı özünü biruzə verir. Əvvəl-əvvəl bu mədəniyyət evinin təmiri. Bu saat soyuqdur. Böyük zalımız var, orada biz tədbir keçirə bilmirik, otaqda keçiririk. Odunla qızdırıq. İkincisi, paltarlarımız yoxdur bizə. Evdən kimin yaşlılardan, onlardan alırıq. Musiqi alətlərimiz yoxdur. Uşaqlar özləri çalırlar gedib bazarlardan. Çətinliyimiz var da indi. Çətinliyimiz olsa da tarixi yaşatmalıyıq. Şimal bölgəsi ilə yanaşı asaylı xalqların çoxluq təşkil etdiyi Zaqatala, Balakən, Şəki rayonlarında da müxtəlif folklor kollektivləri fəaliyyət göstərir. Şəki rayonu Şorsu Kənd Folklor Klubunun Abay Rəqs kollektivi 1987-ci ildə yaradılıb. Rəqs qrupunun üzvləri qədim Azərbaycan, ləzgi, rutul rəqslərinin mahir ifaçılarıdır. Əbülfəz Qarayev, hörmətli Mədəniyyət Nazirimiz tərəfindən diploma layiq görülmüşük. Bələkəndə festivalda olmuşuq, Zaqatalada belə Bakının özündə Azərbaycan doğma deyər asaylı xalqların festivalında olmuşuq, uğurlu çıxışlarımız olub. Lakin qrupun məşqləri etdiyi binanın köhnə tikili olması onların yaradıcılıq imkanlarını məhdudlaşdırır. Binada dayanıqlı istilik sisteminin olmaması qış aylarında məşq prosesini çətinləşdirir. Həmçinin bu kollektivdə də Mel ansamblında olduğu kimi yeni paltarların tikilməsinə ehtiyac var. Biraz darısqallıq, məşqə çətinlik olur. Amma yenə də idarə edirik. Böyük, geniş olsaydı, yaxşı olardı. Həm də məşqlər çox çətin gedir, qısa olduğunu görə. Biraz məşq ilə mahir zada, biraz çətinliyimiz var binada da. Biraz məşqlə də çətinlik var. Əməli çətinlik var. Qeyri-maddi mədəni irsin bərpası, qorunması və təbliği məqsədi ilə 2010-cu ildən başlayaraq Mədəniyyət və Turizm Nazirliyi ölkə şəhərləri arasında əfsanələr, folklor, sənətkarlıq kimi nominasiyalar üzrə paytaxtlar seçir. Eyni zamanda folklor kollektivlərinin həvəsləndirilməsi və inkişaf etdirilməsi məqsədi ilə hər il festivallar və müxtəlif tədbirlər təşkil edilir.